Müharibə meydanına çevrilən Ukraynadan vətəndaşlarımızın təxliyəsi davam etdirilir. Növbəti qrup vətəndaşlarımız bugün səhər saatlarında vətənə çatıb. Bugün Xarici İşlər Nazirliyində briefingdə məsələ ilə bağlı son məlumatlar açıqlanıb. Ukraynadakı vəziyyətlə əlaqədar təxliyə olunmuş daha 168 Azərbaycan vətəndaşı charter reislə Bakıya gətirilib. Soydaşlarımızın olduğu təyyarə bugün 9:20 radələrində Heydər Əliyev Beynəlxalq Havalimanına iniş edib. Charter reisdə böyük üstünlük qadınlara, uşaqlara və yaşlılara verilib. Təxliyəni həyata keçirmək üçün artıq Moldova-Rumıniya istiqamətində dövlət başçısının birbaşa tapşırığı ilə charter reisləri həyata keçirilmişdir. İlk iki charter reisi 28 fevral tarixində Rumıniya ərazisindən həyata keçirilmişdir. Birinci reislə 168 Azərbaycan vətəndaşı, ikinci reislə 174 vətəndaşı. Leyla Abdullayeva bildirdi ki, Ukraynada hava məkanı bağlı olduğundan bugünə qədər 4000-ə yaxın Azərbaycanlı quru yolla Polşa, Moldova və Slovakiya sərhədini keçib. Polşanın Varşava və Krakov şəhərlərində insanların çox olduğundan soydaşlarımız Polşa hökumətinin təşkil etdiyi avtobuslar vasitəsilə digər şəhərlərə aparılıb. Məhz bu istiqamətlərdə vətəndaşlarımızın keçidi üçün müvafiq viza rejimi müvəqqəti olaraq aradan qaldırılmışdır. Vətəndaşlarımız yalnız səyahət sənədlərini, pasportlarını təqdim edərək bu sərhədləri keçirlər. Eyni zamanda sərhədləri keçən zaman COVID pasportları və PCR testinin nəticələri də məcburi olaraq tələb olunmur vətəndaşlarımızdan. Artıq dünən Xarkovdan 800-dən çox azərbaycanlı Xarkov-Moldova istiqamətində qatarla yola düşmüşdür və bu qatar artıq Moldova sərhədinə çatmışdır. Xarici İşlər Nazirliyinin rəsmisi qeyd edir ki, pasportsuz sənədləri qaydasında olmayanların vətənə dönməsi məqsədi ilə qayıdış şəhadətnaməsinin verilməsi üçün müəyyən vaxta ehtiyac var. Azərbaycanın Ukraynadakı səfirliyi də fəaliyyətini davam etdirir. Moldova və Polşadakı səfirliklərimizə isə əlavə diplomatlar ezam olunub. Vətəndaşlarımızdan israrla dönə-dönə xahiş edirik ki, sərhədi keçdikdən sonra Azərbaycan Respublikasının bu ölkədəki səfirliyi ilə əlaqə saxlayıb, özləri haqqında, yerləşdikləri yerlər haqqında, eyni zamanda mobil telefonlarını versinlər, məlumatı ötürsünlər, qeydiyyata alınsınlar ki, növbəti günlərdə təxliyə prosesi baş verən zaman həmin vətəndaşlarımızın qeydiyyata həyata keçirilib nəzərə alınsın. Baş verən hadisələr zamanı həyatını itirən Azərbaycan vətəndaşları da olmuşdu. Rəqəm olaraq mən təəssüflə 5 rəqəmini qeyd etmək istərdim ki, 5 nəfər Azərbaycanlı vətəndaşı indiyədək baş verən hadisələrdə həyatını itirib. Brifinqdə qeyd olundu ki, Xarkovdan dünən həyata keçirilən təxliyə zamanı Moldova istiqamətinə gedən qatarda azərbaycanlılarla yanaşı 185 türk vətəndaşı da olub. Bugün Kiyevdən Moldova istiqamətinə 100-dən çox Azərbaycan vətəndaşının olduğu daha bir qatar yola düşüb. Gecə saatlarında isə 4-cü charter reisi ilə 170-dən çox soydaşımız vətənə gətiriləcək. Pərvin Muradzadə, Mirrəsul Cəfərov, ATV Xəbər.